Ayrı Aydasız Gənclər və İdman Nazirliyinin dəstəyi, Kiçik və Orta Biznes İnkişaf Agentliyinin eyni zamanda İslam Əməkdaşlıq Gənclər Forumunun təşkilatçılığı ilə Azərbaycan İnvestisiya və Gənc Sahibkarlar Forumu keçirilir və bu forumda İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələrdən fərqli statusa sahib insanlar burada iştirak edir. Eyni zamanda yanımda təşkilatçılar da var. Kiçik və Orta Biznes İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov. Orxan müəllim, hoş gördük. Gənc investorlar üçün bu forum çox əhəmiyyətlidir və istərdim ki, forum barədə ətraflı məlumatı izləyicilərimizə mən siz verəsiniz. Buyurun. Çox sağ olun. Bugün biz İslam Əməkdaşlıq Təşkilatının Gənclər Forumunun növbəti samitini Bakıda keçiririk və artıq ənənə halını almış bu samit. Bildiyiniz kimi artıq ikinci il biz bunu Bakıda keçirdirik və bu ilki samitimiz gənc sahibkarlığa, xüsusilə innovasiyalı sahibkarlara, startaplara həsr olunub və inanırıq ki, bu samit sahibkarlar üçün, yəni burada təmsil olunan gənc sahibkarlar üçün xeyirli olacaq və onlar öz təqdim etdiyi məhsulu böyük auditoriyaya yaya biləcəklər. Burada İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələrindən 20-yə yaxın nümayəndəsi, üzv ölkələrindən nümayəndəsi təmsil olunub və bu da böyük onun göstəricisidir ki, yəni samitə maraq böyükdür. Biz İslam Əməkdaşlıq Təşkilatının Gənclər Forumunu, yəni bizim tərəfdaşlarımızdır, Tahada bəy bizimlədir və biz ona öz təşəkkürümüzü bildiririk ki, yəni onlar artıq ənənə halını almış bu samiti hər il Bakıda keçirməyə, yəni öz tövsiyələrini verirlər və burada olmaqlarından şaddırlar. Təşəkkür edirəm. Taha bəy qeyd etdiniz, onun da fikirlərini alan İslam Əməkdaşlıq Gənclər Forumunun məhz prezidenti Taha Ayhan. Hoş geldiniz Azərbaycana. Hoş bulduk efendim. Buyurun sizi de dinleyelim. Tabii Türk vatandaşı olarak Azərbaycan bizim için ikinci memleketimiz, kendi memleketimiz. O nedenle burada bulunmak bizim için her zaman çok büyük bir keyif. Ben burada bize ev sahipliği yapan kıymetli Orhan Mehmetov muallime, aynı zamanda bakanlarımıza çok çok teşekkür ediyorum. Geçen sene ilkini yapmıştık. Geçen sene çok büyük bir katılımla yapmıştık. Bu sene de katılımlarımız artarak devam ediyor. Dünyanın 42 ülkesinden gelen yatırımcılarımız, aynı zamanda genç girişimcilerimiz, aynı zamanda bakanlarımız, aynı zamanda bankalarımız, finans kuruluşlarımız hep buradalar. İş adamlarımız buradalar. Dolayısıyla biz gençlere bir taraftan onların yapacağı işleri takdim ederken, onlara iş fırsatları sunarken onları yatırımcılarla da bir araya getiriyoruz. Bir yandan da Azerbaycanımızın kültürünü, güzelliklerini gösteriyoruz. Tabii geçen yıl yapılan forumun neticesinde bir kısım gençlerimiz çok ciddi yatırımlar çekebildi. Azerbaycan'a yatırımla alakalı çeşitli iş adamlarımız karar almışlardı. Umuyorum ki bu yılda daha da artarak bu hayırlar devam eder. Ve ben Orhan Muallim'e de çok teşekkür ediyorum. Umarım ki biz her yıl bunu devam ettiririz. Azerbaycanımıza, iki ülkemize ve Müslüman alemine bir katkı sağlarız. Gençlerimizin durumunu güçlendiririz. Ben size de çok teşekkür ederim. Bizim sesimizi duyuyorsunuz. Sağ olun. Teşekkür ederim. Çok sağ olun. Qeyd edim ki, hazırda Gənclər və İdman Nazirliyinin, eyni zamanda İslam Əməkdaşlığı Gənclər Forumunun və Kiçik və Orta Biznes İnkişaf Agentliyinin dəstəyi ilə tədbir artıq bir neçə dəqiqədən sonra başlayacaq. Tədbirdən ətraflı informasiya olduqca biz izləyicilərimizə çatdırmağa çalışacaq. Realda qalın.